Çox güman ki, 7 rayonun azad olunmasından sonra beynəlxalq vasitəçilər Dağlıq Qarabağın aralıq statusunun müəyyən edilməsi yönündə müzakirələrin başlamasına cəhdlər edəcəklər. Amma Azərbaycan Prezidentinin bununla bağlı açıqlamalarından çıxış etsək, deyə bilərik ki, Dağlıq Qarabağa hansısa statusun verilməsindən söhbət gedə bilməz. Bunu politolog Elşan Manofov bildirib. Onun sözlərinə görə Rusiyanın media qurumları Azərbaycan Silahlı Qüvvələrinin Şuşa şəhərinə daxil olması haqqında məlumat yayırlar. Düzdür, hələlik Azərbaycandan bununla bağlı rəsmi açıqlama yoxdur. Amma bir neçə gün əvvəl Dağlıq Qarabağdakı separatçı rejimin başçısı Arayi Kartunyan Azərbaycan ordusunun Şuşanın 5 kilometrliyində olması haqqında danışmışdı. Bu baxımdan düşünürəm ki, bugün və ya sabah bu xəbər təsdiq olunacaq. Digər yandan Azərbaycan ordusunun Laçın dəhlizini nəzarətdə saxlaması perspektivdə Kəlbəcərin də işğaldan azad ediləcəyi anlamında qəbul edilməlidir. Çox güman ki, 7 rayonun azad olunmasından sonra beynəlxalq vasitəçilər Dağlıq Qarabağın aralıq statusunun müəyyən edilməsi yönündə müzakirələrin başlamasına cəhd edəcəklər. Amma Azərbaycan Prezidentinin bununla bağlı açıqlamalarından çıxış etsək, deyə bilərik ki, Dağlıq Qarabağa hansısa statusun verilməsindən söhbət gedə bilməz. Erməni icması Azərbaycan qanunlarına tabi olacağı halda dövlətimiz onların təhlükəsizliyi və insan haqlarına təminat verəcək. Necə ki, Azərbaycandakı digər etniklərin də mədəni, ictimai siyasi və iqtisadi həyatlarında heç bir problem yoxdur. Bu münasibətlər sivil formada tənzimlənir.